9 nömrəli marşrut xətti tam olaraq obyektin qabağından keçir, əziz izləyicilər. Yəni soruşursunuz ki, necə gələ bilərik? Namazov Game Centerin Xırdalan filialına. 119 buradan keçir, 535 də buradan keçir. Xırdalan tam mərkəzidir. Heydər Əliyev Parkının qarşısında Access Bank sağ tərəfimizdə yerləşir. Sol tərəfimizdə Megastor yerləşir, musiqi məktəbi, şahmat məktəbi tam mərkəzdədir. Və buradan baxanda nə görsənir? Vikinglər var idi orada. Vikinglər də görsənir hətta. İstəyirsən belə bu tərəfdən çək, zəhmət olmasa. Obyektin üzdən görünüşü də bu şəkildədir uşaqlar. Nərmanov filialımızda inşallah tez bir zamanda açılacaq. Bu barədə, açılış tarixi barədə sizə məlumat paylaşacağıq. Gəlin bir dənə içərini sizə təxmini göstərim. Bir dənə baxın içərinin vəziyyətinə. Hal-hazırda bir dənə bax. Yetişib. Gəl, gəl. Görürsüz içərinin vəziyyətini. Yəni uşaqlar, Namazov Game Center öz fərqini göstərir də, yəni hər yerdə. Nərmanovda da inşallah sizləri gözləyirik. Açılış tarixini də öncədən paylaşacağıq. Kimin ürəyi istəsə buyurub gələ bilər. Sağ olun.